Fransa Prezidenti Emmanuel Macron'un Ermənistanın baş naziri Nikol Paşinyanın müharibə dövründə münasibətlərində baş verən dəyişikliyə fransız qalması bir sıra mətləblərin açılmasına səbəb oldu. Millət vəkili Cavid Osmanov hesab edir ki, Macron müharibə getdiyi dövrdə proseslərə təsir edəcəyini düşünürdü. Ona görə də hər dəfə Paşinyanla telefon söhbətində baş nazirin ondan kömək istədiyini gözləyirdi. Macronun siyasətinin mərkəzində həm İslamofob, Türkiyə, anti-Türkiyə, anti-Azərbaycan meyilləri çox böyükdür və açıq-aşkar da Ermənistana dəstək olmaqdan həm bölgədə geosiyasi vəziyyətə müdaxilə etmək, Azərbaycanın qələbəsinin üzərindən belə deyək, çirkin siyasət yönətmək və Ermənistana dəstək olmaqla növbəti dəfə özünün anti-Azərbaycan, anti-Türkiyə və İslamofob siyasətini açıq-aşkar ortaya qoymaqdadır. Macronun proseslərə bu və ya digər şəkildə təsir etmək cəhdinin arxasında həm də illərlə Minsk qrupunun həmsədirliyində passiv fəaliyyəti ilə seçilən ölkə kimi vəziyyətdən çıxması dayanıb. Təbii ki, belə bir məqamda Paşinyanın dırnaqarası köməyindən yararlanmaq istədi, amma alınmadı. Paşinyan bu müharibədə təkcə məğlub lider kimi yox, həm də Macron üçün maraqsız və soyuq dost kimi yadda qaldı. Sonda bəlli oldu ki, Macron Paşinyan yaxınlaşmasının arxasında əslində Fransa prezidentinin maraqları dayanır. SMS məsələsində bu bir daha təsdiq olundu. Fransa prezidenti Emmanuel Macronun hər zaman erməni mövqeyindən çıxış etməsi, erməni sevdalası olması özünü açıq bir üzə verdi, xüsusən də vətən müharibəsi boyunca. Biz 44 gün davam edən vətən müharibəsində hər zaman gördük ki, Fransa prezidenti Macron Ermənistana açıq dəstək verməklə ilk növbədə ATƏT-in Minsk qrupunun həmsədr ölkəsinin prezidenti kimi öz neytrallığını qorumadı və birbaşa separatçı, işğalçı Ermənistana dəstək, açıq şəkildə dəstək olmasını açıq şəkildə nümayiş elətdirildi. Müzəffər Ali Baş Komandanın rəhbərliyi, rəşadətli ordumuzun gücü ilə Azərbaycan təkcə Ermənistanı məğlub etmədi. Həm də erməni lobbisinin ətəyindən bərk-bərk yapışan və demokratiyanın beşiyi sayılan bir ölkənin liderinin xəyallarını suya saldı.